Bismillahirrahmanirrahim. Aziz müsəlmanlar, bu gözəl fürsətdən istifadə edib sizə bir duanı xatırlatmaq istəyirəm. Əslində bu duanı bir çox müsəlman qardaş və bacılarımız bilir. Bu dua müsəlman qalasında keçir, səhər və axşam zikirlərində. Lakin bu duanı bilən müsəlman qardaş və bacılarımızın bir qismi duanın fəzilətindən xəbərsizdir. Bax, bu duanın fəziləti barədə xəbər verəcəm. Peyğəmbərimiz sallallahu aleyhi ve sellem buyurur ki, kim bu duanı səhər desə, yəni sübh namazından sonra gün çıxana qədər istədiyi vaxt desə, sonra axşama qədər dünyadan köçsə, cənnətli olar. Həmçinin axşam bunu desə, yəni əsr namazından ta gün batana qədər istədiyi vaxt, ən yaxşı vaxtda gün batana yaxındır. Bu duanı desə, sonra səhərə qədər vəfat etsə, cənnətli olar. Subhanallah, duanın möhtəşəmliyinə baxın. Duanı edirsən, 24 saat sənə zamanət verilir ki, cənnətli olasan. Bu duanı etməyi unutmayın. Peyğəmbər sallallahu aleyhi və səlləm bu duanı Seyyidül İstiğfar adlandırır. Bütün istiğfarların, yəni Allahdan bağışlanma diləmələrin ən möhtəşəmi. Diqqət edin. Allahumma enta rabbi, la ilaha illa ent, xaləqtəni və ənə abduk, və ənə alə ahdikə və vaadikə məstətaat, əudbikə min şərri mə sanaat, əbu ləkə bi ni'mətikə aleyh, əbu bi zənbi, fəğfirli fə innəhu la yəğfiru zunubə illa ent. Allahım, mənim Rəbbim sənsən. Səndən başqa ibadətə layiq məbud yoxdur. Məni sən yaratmışsan və mən sənin qulunam. Sənə verdiyim əhdə və vədə sadiqəm. Etdiyim əməllərin şərindən sənə sığınıram. Mənə verdiyin nemətləri etiraf edir. Günahlarımı da boynuma alıram. Mənim günahlarımı bağışla. Həqiqətən günahları bağışlayan sənsən. Sonda hamımız üçün Allaha dua edib, Peyğəmbərimiz sallallahu aleyhi ve sellem bizə öyrətdiyi dua ilə yalvarıb deyirəm. Allahümme a'innə alə zikrikə və şükrikə və husni ibadətikə. Allahım, səni zikr etməyə, sənə şükr etməyə və sənə gözəl tərzdə ibadət etməyə bizə yardım et.